Bu boyda millet Bakı Şamaxı yolunda qalıb yolda, yol çöküb. Bugün akşam saatlerinde Bakı Şamaxı Qəbələ yolunda sürüşmə baş verib. Artıq hadisəni əks etdirən görüntülər sosial şəbəkələrdə yayılıb. Bildirilib ki, sözü gedən yolda saatlarda böyük tıxac yaranıb. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi açıqlama yayıb. Qurumun mətbuat katibi Anar Nəcəfli bildirib ki, Muğanlı İsmaillı istiqamətində tikinti ilə əlaqədar salınmış müvəqqəti xidməti yolda sürüşmələr qeydə alınıb. Sözü gedən hissələr üzrə avtonəqliyyat vasitələrinin fasiləsizliyini və təhlükəsizliyini təmin etmək məqsədilə gecə saatlarında təmir işləri icra olunacaq. Bu səbəbdən Muğanlıdan İsmaillı və əks istiqamətdə bir neçə saatlıq avtonəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılıb. Qeyd olunan müddət ərzində sürücülərdən alternativ yollar olaraq Bakı-Şamaxı-Yevlax yolundan istifadə etmələri tövsiyə olunur.